Dedim nətər yana bu döyüş olanda başçı bilmiyordu ki o pambıq harda cücərib, harda əmələ gəlib. Nətər yana bugünkü gündə gəlib bizlə maraqlanmır. Kanalımıza Ağcabədi rayon sakini Qazi Şiraslan Süleymanov müraciət edərək deyir ki, o 44 günlük vətən savaşına könüllü qatılıb və düşmən tərəfindən atılan minamyot mərmisi nəticəsində o yaralanıb və hazırda bədənində qəlpələr var. Qazimiz deyir ki, müharibə bitdikdən sonra onunla icra başçı Rafiq Hüseynov bir dəfə də olsun maraqlanmayıb və ziyarət etməyib. Şikayətçi bildirir ki, əvvəl işləyib ailəsini dolandırırdısa, lakin yaralandıqdan sonra əmək qabiliyyətini itirib və bunun üçün də ailəsini dolandıra bilmədiyini qeyd edir. Maddi vəziyyəti pis olan qazimiz onun atasının işlə təmin edilməsini və onlara köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı qazimizin dilindən işidək. Mən Qazi Süleymanov Şiraslan Talıboğlu, Ağcabədi rayonunun yuxarı qiyamadını kənd qeydiyyatındayıq. Evimiz, eşiyimiz orada olmadığına görə hal-hazırda məskunlaşdığımız yer Ağcabədi rayonunun Sarvanlar kəndidir. Mən özüm döyüşün ilk günlərində könüllü olaraq, yəni döyüşə getmişim. Döyüşün 10-12-ci günündə minamyot mərmisi nəticəsində ağır yaralanmışam. Başda qan tozuya, bədənimdə qəlpə, ayağımın azarında, bel fəqərələrində problem var, disklərində. Özümdəki gözümdə də, üstəlik sol gözümdə zəiflik var, 25-30%. Hamısında sənət sünəti yan əlimdədir, bansiyanın. Yəni demək istədiyim odur ki, yəni, xahiş edirəm, mənə köməklik olunsun ki, valideynimə heç olmasa iş verilsin, işlə təmin edilsin. Mən özüm evin bir oğluyam, iki bacının bir qardaşı. Orada burada daş qaldıra-qaldıra, ot qaldıra-qaldıra işləyib ailəmə baxırdım, ailəmi dolandırırdım. Mən özüm bu vəziyyətə düşəndən sonra mənlə heç kim maraqlanmadı. Ağcabədin icra başçısı Rafiq Hüseynov bir dəfə də gəlib mənim qapımı açıb maraqlanmayıb ki, elə görün bəlkə bu daxmanın altında bu ölür, bu nəyilə dolanır, bu ailəsinə nəyilə baxır. Özü neçə dəfə də getmişəm qəbullarla. Qəbula düşmək istəmişəm. Hələ bir dəfə də qəbulu mən alanda orada onlayn görüşü səhər saat 7-dən getmişdim mən. 7-dən. Saat 12-də mən gücünlərim oradan qəbuldan Rafil müəllimin qəbuluna düşdüm. Onlayn görüş onda. Dedilər ki, pambıq sahəsindədir. Hardadır? Görüş saat yoxdur. Nə bilim nədir? Özü ikinci gün. Dedim nətər yana bu döyüş olanda başçı bilmiyordu ki o pambıq harda cücərib, harda əmələ gəlib. Nətər yana bugünkü gündə gəlib bizlə maraqlanmır. Mənim istədiyim nədir ki, istəyirəm ki, demirəm nəsə kreslosundan mənim dədəmə yer versin, nənəmə yer versin. Deyirəm, özünə də dedim. Dedim, sizə demirəm ki, görüş alanda, mən sizə demirəm ki, gəlin kreslonuzda mənim dədəmə yer verin, nəsə bir şey edin. Xahiş edilən mənim valideynimə heç olmasa süpürgəçiliyi verin, süpürgəçiliyi də çox görməyin, nə olar? Süpürgəçiliyi verin, özlərin dolansınlar. Valla, mən bu vəziyyətdə götürə bilmirəm. Partlayıram, ürəyim partlayır ki, mənim valideynlərimin gözümün qabağında xəstə anam, xəstə anam. Mənim gözümün qabağında canını çəkir, canı ilə əlləşir. Bir belə psixoloji dərmanları atmaqdan beynim də pozulur, beyin də qalmıyor. Nə qədər atım? Bir dənə bansiyada mavi verilən vurdu. Bu psixoloji dərmanlardır. Bunlardan sivayı heç nə. Qalan hər şey eləyir öz büdcəndə. Mənim də imkanım yoxdur ki, harasa gedəm, harasa müraciət eləyəm. Bu daxmanın altında getmişəm də, yəni vətənim üçün, vətənimdir, borcumuzdur. Demirəm ki belə, amma yenə də xahiş edirəm, baxılsın da, yəni bir dənə valideynimə süpürgəçiliyi də çox görürlər bu Azərbaycandakı, yəni süpürgəçiliyi də vermirlər ki, mənim valideynim özün dolandırsın. Qabil Həsənov, onun da yanına getdim, orada anama süpürgəçilik işi veriləcəkdi Kərizli kəndindən. Bir aya kimi deyildi ki, oradan iş veriləcək. Getdim ona, gəldi bir təhər, onda məni bir ay elə, ikinci aya kimi məni orada fırlatdılar, allatdılar da yəni, dedilər anana iş veriləcək müdür təyin edilsin. Üçə sonra, ikinci aydan sonra gediləndə, oranın müdürü, mədəniyyətin müdürü qayıtdıma dedi. Qayıtdıma dedi ki, mən prezident əmir verməyir ki, qazi ailəsinə iş verilsin, qazinin özünə. Dedim, bəni yaxşı, mən bu vəziyyətdə işləyə bilmirəm. İndi nə kim deyildir ki, mən valideynimə iş veriləcək. Nəyə görə o süpürgəçilik də çox dur. Dedi ki, yox, iş zad vermir. Boş yer olula, mənə iş verilmədi. Mən özüm Bakıya qayıdıb getməliyəm. Bir-iki günə mən Bakıya getməm. Nə ilə gedim? Getməyə pul yoxdur. Hamısı rəzqotdur, mənim də imkanım yoxdur. Nə iş? Vəziyyətim mənə belə əl vermir. Nə də ki, maddi, nə də ki, mənə vəziyyətim mənə əl vermir ki, mən gedən Bakıya gələm.
Boğazımda da döyüş vaxtından problem var. Nəsə bir zəhər deyir, maddələrdən keçmə şeydir. Öskürək də mən öldür. Bilmirəm ciyarlarımdır, nədir. Boğuluram, təngi nəfəs oluram. Əsəb oluram. Valideynlərimə də baxıram, o vəziyyətdə görürəm. Götürə bilmirəm, vallahi götürə bilmirəm. Nə olar, xahiş edirəm, köməkli olunsun, nə bir dənə iş verilsin. Xahiş edirəm, mənim bu səsim gelsin, cənab prezidentimizə çatsın.